1-ci Korinlilərə 13-cü fəsil tarixdə ən məşhur toy mətnlərindən biri kimi tanınır. Amma əslində Paul bu fəsli ciddi şəkildə parçalanmış bir cəmiyyəti nizama salmaq üçün praktik qaydalar toplusu kimi yazmışdı. Təsəvvür edin ki, cəmiyyət üzvlərindən biri dillərdə yüksək səslə danışır və bunu öz ruhani üstünlüyünü nümayiş etdirmək üçün edir. Korint cəmiyyətində ruhani ənamlar sanki bir rəqabət və üstünlük göstəricisi kimi qəbul edilirdi və bu da böyük qarışıqlıq yaradırdı. Buna görə Paul ruhani ənamlar haqqında təlimatlarının məhz ortasında 13-cü fəsli əlavə edir və sevgini sadəcə bir hiss kimi deyil, hər bir xidmət üçün məcburi əsas prinsip kimi təqdim edir. O bu prinsipi dəqiq 15 fəal feil vasitəsilə təsvir edir. Misal üçün, səbirlidir, lovğalanmır və s. Bu feillər hər hansı ruhani ənamdan istifadə edərkən davranış üçün ciddi yoxlama siyahısı rolunu oynayırdı. Bəs peyğəmbərlik kimi çox dəyərli bir ənam bu yoxlamadan keçmədən istifadə olunarsa nə baş verər? Paul buna mütləq sıfır qaydası tətbiq edir. Sevgi süzgəcindən keçmədən istifadə olunan istənilən ənam tamamilə dəyərsiz sayılır və cəmiyyət üçün sadəcə cingildəyən mis kimi boş səsə çevrilir. Beləliklə, əgər həmin erkən imanlılar cəmiyyətinin üzvü sadəcə özünü göstərmək üçün dillərdə yüksək səslə danışırdısa, o lovğalanmaq meyarından keçə bilmirdi və nəticədə nə qədər təsirli görünsə də, onun ənamı cəmiyyət üçün heç bir fayda vermirdi. Bu mövzuda daha ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olmağı və şənbə dərsini dinləməyi unutmayın.